Salam əziz dostlar. Xoş gördük hamını. Bugün əziz dostumuz, qardaşımız, İlham qardaşımızın ad günüdür. Onu təbrik edirik. Allah həyatda ən gözəl nemətləri qismət eləsin. Həm bu dünyada, həm o biri dünyada ən gözəl nemətləri qismət eləsin. Eyni zamanda İlhamın ad günü bu xoş bir bizim üçün bayram bir günə düşdü. Torpaqlarımızın işğaldan azad olunmasıyla əlaqədar. Yəni iki qat bayramdır. Allah qismət eləsin qalan torpaqlarımız da inşallah azad olar. Yəni bir daha təbrik edirik. İndi istəsəz məsəl üçün də kim istəsə bir ürək sözlərini deyə bilər. Ondan sonra məsələn də şair məclisi davam edir. Şair əlbəttə ki, öz ürək sözünü deyəcəkdir. Şairin həmçə ürək sözü bu alan. Günləri səbəbkarın sağlığına, İlham qardaşımızın sağlığına, onun ürəyində nə arzular var, Allah hamısını yerinə yetirsin. Belə gün olsun ki, o gün bir yüzilliyinə yığılaq bunun. İnşallah Allah burada oturan məsələn, uşaqlar cancərdir, dostlardır, yəni bu oğlan xətrini istəyib gələn uşaqlardır. Həmişə belə oturaq, yeyə içək, insan bir dəfə gəlir həyata. Yəni, səhərsi günü arxaya çönəndə baxanda deməyək ki, nəsə ağrısı səhv bıraxmışıq. Düzdür, insan səhvsiz olmaz, intasından bax, sənə o genə həyat yaxşı olsun. Darışır, məsəl üçün, dedim, nə ürəyində arzular var, hamısı yerinə yetirsin, sağ olun ki, gəlmişsiniz məclisə, çox sağ olun qədər. Hə, məndən bütün dostlarınıza salamdır, şagir olan bəndə şirin kəlamdır. 43 yaşı bugünləri tamamdır, gör nə gözəl meydanı var ilhamın. Gör nə gözəl meydanı var ilhamın, gör nə gözəl meydanı var ilhamın. Gör nə gözəl meydanı var ilhamın, ilhamın. Hə, biz kəsmişik halal duzdan çörəkdən, bir-birinə gəlməmiş kələkdən. Bir ilhamı alqışlayar ürəkdən, bir ilhamı alqışlayar ürəkdən. Allah verən fərmanı var ilhamın, gör nə gözəl meydanı var ilhamın. Gör nə gözəl meydanı var ilhamın. Bugün ilhamın ad günüdür, yaşıdır. İlham yaxşı qardaşların qardaşıdır. İlham cənab prezidentin adaşıdır. İlhamın Ali baş komandanı var ilhamın. Gör nə gözəl dövranı var ilhamın. Gör nə gözəl meydanı var ilhamın. Gör nə gözəl meydanı var ilhamın. Erdoğan abinin də var hörməti, Azərbaycanın eynidir dövləti. Düzdü ərəsinin oldu öz əziyyəti, Putini qardaş canı var ilhamın. Putini qardaş canı var ilhamın. Gör nə gözəl meydanı var ilhamın. Gör nə gözəl meydanı var ilhamın. Gör nə gözəl. Bugün 43 yaş olur tamam görək, həməşə səndə hörmət ehtiram görək. Gün o gün olsun ki ay ilham görək, 80-i var 90-ı var ilhamın. 80-i var 90-ı var ilhamın. Ay ilham talışsan sən qaqaş, sən qaqaş. Sağlığı var ismi şey yavaş yavaş. Amma neysə bizə də vermədin şabaş. 6 dənə karmanı var ilhamın. 6 dənə karmanı var ilhamın. Gör nə gözəl meydanı var ilhamın. Gör nə gözəl meydanı var ilhamın. İlham unutmur əmini dayını. Yaşayır ömrünün hər birin ayını. Gözəl yaşayır ömrün qışını ayını. Şairlərin də göndərər payını. Çünki ədəb əlkan var ilhamın. Hər tərəfli imkanı var ilhamın. İlham bugün xəyallara dalmıyır. Cəvan qalıb həyatda qocalmıyır. 50 cibnə nəşum bugün salmıyır. Axı yanında nurlanı var ilhamın. Axı yanında nurlanı var ilhamın. Gör nə gözəl meydanı var ilhamın. Gör nə gözəl meydanı var ilhamın. Gör nə gözəl meydanı var ilhamın. Nurlandıydın saldı əlin karmana. Min-min göndərib ehtirama kamrana. Balalarının toyunda deyək meyxana.
oğlum toyunda diyeyim meyhana. Her bir imkan var ilhamın. Her Reşid müəllim arzulara çatarsan, sən aksaqqal ürəklərə yatarsan. Yəqin bunu çəkib YouTube'a atarsan, yadigar bir ekranı var ilhamın. Yadigar bir ekranı var ilhamın. Gör nə gözəl meydanı var ilhamın. Gör nə gözəl meydanı var ilhamın. Hə, ilham məclisi ad günü qurubdu. Hə, dostlar onun sağlığına vurubdu. Qulluğunda şairlər durubdu. Ehtiramı kamranı var ilhamın. Ehtiramı kamranı var ilhamın. Səbəbkardı mənim bu başımın tacı. Baxışlarında var balaca diğazı. Həmşə bizə əziz olubdur hacı. Həmşə bizə əziz olubdur hacı. Öz dini, öz imanı var ilhamın. Öz dini, öz imanı var ilhamın. Gör nə gözəl meydanı var ilhamın. Gör nə gözəl meydanı var ilhamın. Gör nə gözəl meydanı var ilhamın. Mən ehtiram şirin kəlamlarım var. Nurlan görən boyda məqamlarım var. Göyçə mahalınıza salamlarım var. Aşığı da var, qurbanı var ilhamın. Gör nə gözəl meydanı var ilhamın. Gör nə gözəl meydanı var ilhamın. İlhamın bu gözəl bu meydanında, ad günündə bu gözəl dövranında. Fərmayı tək dostu da var yanında. Fərmayı tək dostları var yanında. Canından əziz canı var ilhamın. Canından əziz canı var ilhamın. Gör nə gözəl meydanı var ilhamın. Gör nə gözəl meydanı var ilhamın. Ay bizim əsgər bizim əziz sirdaşımızdı. Cavandır özü də həm yaşımızdı. Namaz qılan mömin qardaşımızdı. Namaz qılan mömin qardaşımızdı. Hər səliqə səhmanı var ilhamın. Gör nə gözəl meydanı var ilhamın. Əsgər səcdə edir yaradanımıza. İnanır peyğəmbərimizə, Quranımıza. Videonu qoy qırağa, dur gəl yanımıza. Əsgər telefonu qoy, dur gəl yanımıza. Dostlarından heyranı var ilhamın. Gör neçə dost heyranı var ilhamın. Sən ilhamın deyirsənsə adından, dostlar onun çıxmıyıbdı yadından. Neftik onun sən demirsən adından. Neftik onun neş demirsən adından. Narından yiyir qanı var ilhamın. Gör nə gözəl meydanı var ilhamın. Gör nə gözəl meydanı var ilhamın. Aziko elə oğuldu sözünə çəsmir. Moskvada paşdı işdo mesni. Moskvada paşdı işdo mesnidir. Ziko'nun adı biraz interestlidir. Ziko adın senin interestlidir. Futbolu var, idmanı var, mehmanın. Futbolu var, ilham var, ilhamın. Neçə qonağı, mehmanı var, ilhamın. Dostlar gəlib deməsən qalma qaldı. Hər kim səni sayıb gəlibsə halaldı. Hələ bir dənə dostu da var, turaldı. Qoşaram adına destanı var, ilhamın. Qoşaram adına destanı var, ilhamın. Gör nə gözəl meydanı var, ilhamın. Gör nə gözəl meydanı var, ilhamın. Gör nə gözəl. Ad günü eləyib, ilham tək bir oğlan. Dostlarıyla yaradıb yaxşı meydan. Dostlarıyla yaradıb yaxşı meydan. Xaçı kimi dostlar uza can da qurban. Xaçı kimi oğlanlara can da qurban. Dost yolunda qurbanı var ilhamın. Dost yolunda qurbanı var. Avzəri torpağına qurban olun. Üç rəngli bayrağına qurban olun. Bugün elə gündür ki sevinsin hamı. Erməniyə göstərmişik edamı. Dünənləri də qaytarmışıq adamı. Avzəri torpağına qurban olun. Şirli dərə dağına qurban olun. Şirli təpə dağına qurban olun. Azəri torpağına qurban olun. Üç rəngli bayrağına qurban olun. Üç rəngli bayrağına qurban olun. Ağdamın təmizləmişik hər yanın. Oğullar vətən üçün qoyub canın. Ümumiyyətlə vətənim Azərbaycanın. Cənnət Qarabağına qurban olun. Cənnət Qarabağına qurban olun.
Azər torpağına qurban olum. Ay şair deyər şirin şirin kəlmədən, çalışlarsın eşitdinən cümlədən. Şəhidlərimiz çıxıb bizim bölgədən. Bir şəhid vermişik, bir şəhid vermişik elə bir ailədən. İki qardaş şəhid verdik ailədən. Xalqın ər qoçağına qurban olum. Xalqın ər qoçağına qurban olum. Azəri torpağına qurban olum. Azəri torpağına qurban olum. Qarabağ idi gözəl arzukan bizə. Qayıtdı Şuşa bizə, Ağdam bizə. Nöş şirinlik vermədi ilham bizə. Nöş şirinlik vermədi ilham bizə. Saatına qolbağına qurban olum. Saatına qolbağına qurban olum. Azəri torpağına qurban olum. Çoban olub çomaq vuraram boynuna. Mən ilhamın girmişəmsə oyununa. Bu boyda şot düşür onun boynuna. Keçim soluna sağına qurban olum. Dəymə soluna sağına qurban olum. Azəri torpağına qurban olum. Yiyib içən bilər ki ləzzət dad nədir. Talış yaxşı bilir ki ustad nədir. 43 yaşda əmoğlu şot sab nədir? Ömrün gözəl çağına qurban olum. Ömrün gözəl çağına qurban olum. Əskər bizim siyasətimiz var qəliz. Əskər bizim siyasətimiz var qəliz. Bu söhbəti bugün eləyər itəmiz. İlham Əliyevdir prezidentimiz. Xalqımın dayağına qurban olum. Xalqımın dayağına qurban olum. İlham Əliyevin sağ olsun canı. Xalqımızın ali baş komandanı. Anam tək sevirəm Azərbaycanı. Atılan dırnağına qurban olum. Atılan dırnağına qurban olum. Bir balaca havamızı biz dəyişərik. Erməni ilə boyu vaxtı çəkişərik. Allah qoysa şöyə çıxıb görüşərik. Orada İsa bulağına qurban olum. Orada İsa bulağına qurban olum. Azəri torpağına qurban olum. Sən deyirsən Nurlanda gəlir cana. Meyxanan ləzzət eyləyir Nurlana. Nurlanda istəyir desin meyxana. Nurlanda istəyir desin meyxana. Şairin ortağına qurban olum. Ortağının ortağına qurban olum. Bu şairlər yaxçı götür qoyludur. İçər gələndə sıra zıpram oyludur. Nurlanın əsli görən boyludur. Orda ötən çağına qurban olun. Orda ötən çağına qurban olun. Gözəl Qarabağına qurban olun. Azəri torpağına qurban olun. Qoranboy Gəncədə Məmməd olubdu. Qoranboy əhli həmşə mərd olubdu. Qoranboyda qatır Məmməd olubdu. Qoranboyda qatır Məmməd olubdu. Mən onların sorağına qurban olum. Mərdlərin oylağına qurban olum. Azəri torpağına. Əskər kimdir erməni bu qurdumuz? Qoy yaşasın bu Azəri yurdumuz. Torpağı alıbdı milli ordumuz. İgidinə qıbrağına qurban olum. Xalqın ər qoçağına qurban olum. Azəri torpağına qurban olum. Azəri torpağına qurban olum. Nurlan sən deyəndə ləzzət eyləyir. Şairlər də şirin söhbət eyləyir. Şairlər də şirin söhbət eyləyir. Ordumuz həmişə hərəkət eyləyir. Şir kimi ordumuz hərəkət eyləyir. Olca Murov dağına qurban olum. Olca Murov dağına qurban. Şirin şirin yaxşı gedər meyxana. Prizma TV çəkir bunu ekrana. Prizma TV çəkir bunu ekrana. Bir dənə xahişim var bizim Nurlana. Şərabı süzün yavaş yavaş nar gəlib. Şərabı süzün yavaş yavaş nar gəlib. Şərabı süzün yavaş yavaş nar gəlib. İlham kimdi əsli onun çalışdı. Sumqayıtı qarış qarış qarışdı. Azərbaycanda bu dəqiqə yağışdı. Amma Moskvaya soyuq qar gəlib. Amma Moskvaya soyuq qar gəlib. Şərab süzün xırda xırda nar gəlib. Şərab süzün xırda xırda nar gəlib. Şərab süzün xırda xırda nar gəlib. Nurlan mədə süzgünən o araqdan. Aman saldın məni əldən ayaqdan.
bizma tebeye durup bakır bir ardından. Sen gelmişsen sehne mene dar gelir. Ha ses salmışam yine tondan tona. Nezli seren gelip çatmıyım sona. Sağ ol esker çektin bizi telefona. Stolumda altından pullar gelir. Stolumda altından pullar gelir. Teles miyin yavaş yavaş nar gelir. Maske bayan bir günde ölmey olmaz. Bela güzel bir günde ölmek olmaz. Narın başta tacı var ölmek olmaz. İlhamın ad gününde bilmek olmaz. Bir de gördün hem oldu dolar gelir. Bir de gördün hem oldu dolar gelir. Dostlar mene gelirli kıymetlidir. Hamı buraya gelip ele hürmetlidir. Hazı hemişe gagaş sehavetlidir. Hazı hemişe gagaş sehavetlidir. O gelende dövlet gelip var gelip. O gelende dövlet gelip var gelip. Ha bakım sana heyran olum ay hacı. Ha hoş gününde mehman olum ay hacı. Senin adva kurban olum ay hacı. Allah evinden bize zevvar gelip. Elveli hayza. Allah evinden bize zevvar gelip. Allah evinden bize zevvar gelip. Bize nar gelir. Ha sağlıkıdır ehtiramın tostudur. Moskvanın mandarinde postudur. Malik de ilhamın aziz dostudur. Onlara bir tane etibar gelir. Yürekten onlara etibar gelir. Telesmeyin yavaş yavaş nar gelir. Nurlan şarabı süz balaca nar gelir. Nurlan şarabı süz bu saat nar gelir. Malik'in de hemşe sağ olsun canı. Malik'in de hemşe sağ olsun canı. Dostlarının ilham olup heyranı. Yaxşı olan vardı onun dört yanı. Dost dosta olur hemşe yar gelir. Dost dostun her gününde yar gelir. Yavaş yavaş süfremize nar gelir. Yavaş yavaş süfremize nar gelir. Öz isteklerimizi, arzularımızı, gözel günlerimizi, geydirliğe, gözel toylarımızı, şenliklerimizi, bayramlarımızı, hamsını geydirdik. Selamun aleyküm. Selamun aleyküm. İsmail'de sen bura. İsmail'de sen bura. İsmail'de sen bura. İsmail'de sen. Başına ne olursa. Yüzüm satanın kardeşiniz kurluğunuza hazırdı. Ben ölüm sana hazırdım. Ha, torpağ için hamının yanığı için. Ha, torpağ için hamının yanığı için. Gel konak ol sensin kestiyen kesi. Gel konak ol sensin kestiyen keçi. Füzuli kardeşim da var her biçi. Ha, Füzuli kardeşim da var her biçi. Ay bu sözün sesinize kurban olun. Her biçiler sesinize kurban olun. Her biçiler sesinize kurban olun. Ha köhne her biçiler hamsı kahraman. Nahçıvan ıskıda onlar koyup can. Özün yoksan burda dostun Nurlan. Özün zardasan ama burda Nurlan. Hürmet bize bes bize kurban olun. Hürmet bize bes bize kurban olun. Ha biz adımızla enmişe ucalmışık. Azeriler adıyla ucalmışık. Hiç kim demez ayakta kocalmışık. Sizin hesabınıza torpaklar almışık. Sizin hesabınıza torpaklar almışık. Onlar istemez şair peşman olur. İstemezler hayatta peşman olur. Herbiçiler sesinize kurban olur. Herbiçiler sesinize kurban olur. Ha dostumuz İlhan bugün. Ha dostumuz İlhan bugün etti yaşını. Dostlar onun karıştırıp bir başını. Nurlan verdi Füzuli'nin şabaşını. Nurlan verdi Füzuli'nin şabaşını. Ben sizin adres bize kurban olum. Ben sizin adres. Şirin kafiyeler güzel açıllar. Ay Füzuli nur verirler saçıllar. Torpağımızda nur verirler saçıllar. Ermeniler doğuşan kimi kaçırlar. Azeriyem şir olum aslan olum. Azeriyem şir olum aslan olum. Her biçiler ses bize kurban olum. Her biçiler ses bize kurban olum. Her biçiler ses bize kurban olum. Ha İsmail, İsmail'dan da Kenan diyersen.
Düşer vaktinde kan diyersen, baba vezir olmaya da salam diyer. Baba vezir olmaya da salam diyersen, dostuma dost düşmen ve düşman olun. Dostuma dost düşmene düşman olun. Amen azran derlere derman olun. Ermeniler kimdise düşman olun. Allah eylemesin Paşinyan olun. Koy men ilham olun Erdoğan olun. Koy men ilham olun Erdoğan olun. Herbisiler sesimize kurban olun. Herbisiler sesimize kurban olun. Herbiçiler sesinize kurban olur. Ha Türkiye ile Azerbaycan kimi ikisi bir yürekli bir de can kimi eyni yürek damar eyni kan kimi İlham Aliyev'den Erdoğan kimi ben de isteyirem başbakan olum. Ben de isteyirem başbakan olum. Bir iki kelime torpağdan söhbet diyek vardı torpağdı bizde kıymet diyek şehidlerin ruhuna rahmet diyek ata anasının karşısında kurban olum kurban olum. Sağ ol Ayfuzul öpürem bu da senin kafiyendin. Cənab başlayın. Ay ver mənə. Bizim fəxrimiz. Cənab leytenant. Ay ver mənə. Cənab leytenant. Olsun toyunda. Ay ver mənə. Dövüşən yaxın qardaşlarımızdan gözəl qardaşlar, vətən oğullarına fəxr edirəm çünki həqiqətən də müəyyən o siyasi problemlər bir tərəfə, amma o qan tökən oğlanlar bir tərəfə. Onlar həqiqətən də qanın bağrısına həqiqətən də irəliyir. Həqiqətən də irəliyir. Naxçıvan İskidə sən qoymuşsan can, General Əzi Aslanov tək qəhrəman, Nurlan da hərbiçi olubdu bir zaman. Nurlan da hərbiçi olubdu bir zaman. Hay ver mənə cənab leytenant. Hay ver mənə leytenant. Düşmənləri gedirdi dağda dağda. Hərbiçilər qalmayıbdı qırağda. Onlar canla ad qoyub Qarabağda. Hay ver mənə cənab leytenant. Hay ver mənə leytenant. Füzulinin də gəldi çıxdı səsi, köhnə hərbiçlərin birdi adresi. Starşı leytenantdı onun rütbəsi, baş leytenantdı Nurlanın rütbəsi. Hay ver mənə cənab leytenant. Hay ver mənə leytenant. Onlar çox istəyir Azərbaycanını, darda qoymayıb doğma ünvanını. Vətən üçün verərlər şirin canını. Hay ver mənə cənab leytenant. Hay ver mənə leytenant. Hay ver mənə cənab leytenant. Hay ver mənə leytenant. Milli ordumuz ilə, milli ordu ilə zəfər də çaldıq. Köhnə hərbiçiləri də yada saldıq. Gözün aydın, gözəl Qarabağı aldıq. Gözün aydın, gözəl Qarabağı aldıq. Hay ver mənə cənab leytenant. Hay ver mənə leytenant. Hay ver mənə cənab leytenant. Hay ver mənə leytenant. Kəşfiyyatlarda çox etmişsiniz qeyd. Erməniləri vurub etmişsiniz meyit. Hər biriniz sizin igidsiz igid. Əskərlərlə hazırdır olsun şəhid. Əskərlərlə hazırdır olsun şəhid. Hay ver mənə cənab leytenant. Hay ver mənə leytenant. Hay ver mənə cənab leytenant. Hay ver mənə leytenant. Leytenant. Hərbiçilərdən tutmuşuq ismi sok. Sizi düşmən görən vaxtı olur şok. Yanındakı nardan kəs bir qısok. Hay ver mənə cənab leytenant. Hay ver mənə leytenant. Hay ver mənə cənab leytenant. Hay ver mənə leytenant. Dostlarımız baxır bizə qıraqdan.
olar bugün düşmeyeceğim maraqdan. Day bəstir, mən içmirəm araqdan. Çayı ver mənə, şəhəl leytilər. Hayı ver mənə, leytilər. Sənin nurlan nə bənzər, nə tayım var. Sən dostlarla yaxşı həq sayım var. İki dənə ulduzum, bir də ayım var. Üç dənə ulduzum, bir də ayım var. Ulduz ver mənə, ay ver mənə. Ay ver mənə, cənab leytinam. Ay ver mənə, hay ver mənə. Ay ver mənə, açmamışsan sən bu hərbi sirindən. Seçilmirsən avzərlər şirindən. Üç dənə ulduzun varsa birindən. Ay ver mənə, ay ver mənə. Ay ver mənə, leytinam. Ay ver mənə, salam leytinam. Ay ver mənə, leytinam. Hoş müjdəli bir savaşdan. Ay ver mənə, leytinam. Sağ ol, sağ ol. Bilirsə, hərbi sizlərin sağlığa. Hərbi sizlərin hər birinin sağlığına. Milli ordumuzun. Qardaş, Allah bizim şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Biz onların qarşısında baş əyirik. Valideynlərin, ailəsinin qarşısında baş əyirik. Nəinki? Allah onları rəhmət eləsin. Ali, Ali başqamamıza can sağ versin. Azərbaycan xalqımıza da, milli ordumuza, döyüşkən, könüllərimizi, ordumuzu, hərbiçilərimizi Allah can sağlığı versin. Biz onların sayəsində bu torpaqları almışıq. Öpürük sizi. Hə, tort gəlibdir tədbirə, onu verin müsafirə. Tort gəlibdir tədbirə, onu verin müsafirə. Hə, gəlibdir tədbirə, onu verin müsafirə. Ay, han baxır qıraqdan, o düşmüyür maraqdan. Nurlan içir araqdan, arada dönürsən şirə. Arada dönürsən şirə. Tot gəlibdi tədbirə, onu verin misafirə. Tot gəlibdi tədbirə, onu verin misafirə. Nurlan ona bıraqdı, sələ bilmə asaddı. Starşı leytinatdı, can qurban komandı. Can qurban komandı. Ay, han bahır şairə, yaptı yaman ayrə. Çıxdım balaca bayrə, qızışdı birdən birə. Tot gəlibdi tədbirə, onu verin misafirə. Tot gəlibdi tədbirə, onu verin misafirə. Onu verin misafirə. Tot gəlibdi şairə, onu verin misafirə. Tot gəlib birdən birə. Kürəyi vurmaram yenə, dua edib peyğəmbərə. Qoşularam bu əskərə, gedim məsidlən pirə. Gedim məsidlən pirə. Tot gəlibdi tədbirə, onu verin misafirə. Tot gəlibdi tədbirə, onu verin misafirə. Tot veri baş verməsə, pendir lavaş verməsə. İlham şabaş verməsə, İnciyəcəm şairə, inciyərəm şairə. Tot gəlib misafirə, verin onu birdən birə. Deyir mənə can qaqaş, deyiciyəm höşman qaqaş. Deyir mənə can qaqaş, deyiciyəm höşman qaqaş. Leytinad Nurlan qaqaş, çiz verim komandirə, çiz verim komandirə. Tot gəlib birdən birə, qırdım ömür abirə. Tot gəlib birdən birə, onu verin misafirə. Tot verin komandirə, onu verin misafirə. Onu verin misafirə. Benim dost dosta tuşdu, qəmkətlər uzağa uçdu. O biri də baş çavuşdu. Malik də baş çavuşdu. Yaradmışı dairə, yaradmışı dairə. Tot gəlib birdən birə. Arzulara çatarsız, ürəklərə yatarsız. Erməniyə batarsız. Başın yanı tutarsız, boynun salın kəndirə, boynun salın kəndirə. Tot gəlib birdən-birə, onu verin misafirə. Tot gəlibdi tədbirə, onu verin misafirə. Qardaş tarixi yazdı, hamısı tarixi yazdı. İndi fəsil də yazdı, Şuşədə bu dəqə yazdı. Ona kəndir də azdı, salın boynun zəncirə. Salın boynun zəncirə. Orhan özün tanıttı, yatanları ayıttı. Jülikdi, sumqayıttı. Qiyan verir cimkirə, qiyan verir cimkirə. Tot gəlibdi tədbirə, qaylıyım misafirə. Tot gəlibdi tədbirə,
Yaylıyım misafirə. İlham ləzzət eləyir, yan verir, hərəkət eləyir. Əsas odur, hörmət eləyir. Ob barabız qoy mirə, ob barabız qoy mirə. İlhamı kəsdəm quzu, vardı qazı tormuzu. Pandur gəlib qırmızı, özü gəlib çerezilə, özü gəlib çerezilə. Top gətirin şahilə, paylıyım misafirə. Top gətirin şahilə, paylıyım misafirə. Top gəlibdi şahilə, paylıyım misafirə. Top gəlibdi tədbirə. Erdoğan abim baba, Azam. Azərbaycan er oba. Türkiye gönderey salam İstanbul'a İzmir'e, İstanbul'a İzmir'e. Top gelibdi şaire. Mən de kalanlarım var, o kadar adamlarım var. Hele bir salamlarım var, görən boya şəncilə. Görən boya şəncilə, top gelibdi tədbirə. Paylayın misafirə, top gelibdi tədbirə. Paylayın misafirə. Bu deyirəm Coran boylu nurlana. Coran boyda çox görmüşəm toyxana. Coran boydan mən demişəm meyxana. Aç YouTube'u əmoğlu, bir qulağa şairə. Aç YouTube'u əmoğlu, bir qulağa şairə. Top gəlib komandirə. Top gəlib dümdür şairə. Erməni göz yaşımıza, yazıldı yaş başımıza. Dılam gəlir başımıza, nə dönmüsüz əncilə, nə dönmüsüz əncilə. Taş gəlir tədbirə. Qırxıcə çatıbdı yaş, bozalırıq yavaş yavaş. Bugün 43 olur yaş, bozalırıq yavaş yavaş. İlhamdan aldım şabaş, onu verirəm kastirə. Onu verirəm kastirə, tot gəlib komandirə. Gül qoyar bu büstümə, püstü vermə püstümə. Əlbi vurma üstümə, yoxsa batar bit birə. Yoxsa basar bit birə, tot gəlib komandirə. Sən söhbətim qəlizdi, dostlar mənə əzizdi. Mənim ürəyim təmizdi, mən eyni cəkirə. Mənim ürəyim təmizdi, batsa da əlim kirə. Dost gələ, tost gələ. Aşıqsın aşıq. Aşıqsın aşıq. Qohumların aşıqı. Aşıq gəlmə. Nurlan gələr dəhsərə, küləyini vurmaz yerə. Nurlan batmaz dəhsərə, küləyini vurmaz yerə. Qiymət verib həmmişə bizim aşıq qəmbərə. Bir də aşıq şakirə, dört gəlib bir dəhbələ. Hansı bazə işləmir, bir deyənə beş demir. Day Nurlanla xəşləmir, nə oldu bir dəhbələ. Nə oldu bir dəhbələ, başlayın. Ne oldu sana ne oldu? İşte hayıl mayla, o dönmedi cayla. Yol çekince layla, yolun başka yoldu. Ay Paşinyan ne oldu? Ay Paşinyan ne oldu? Ay Paşinyan ne oldu? Ay Paşinyan ne oldu? Prezident çekti gol, ona diyorum sağ ol. Paşinyan çekti yol, onun için mezar oldu. Paşinyan çekti yol, onun için kabir oldu. Qarabağ gün çekti, bizim üçün bəzəkdi. İlham Əliyev ürəkdi, Erdoğan kar oldu. Ne oldu Paşinyan ne oldu? Ay Paşinyan ne oldu? Ay Paşinyan ne oldu? Ay Paşinyan ne oldu? İlham Əliyev doğru. Ay Paşinyan ne oldu? Yaman ürəyin bağladı, başına qara bağladı. Anna gördü ağladı, saçlarını yoldu. Anna gördü ağladı, saçlarını yoldu. Paşinyan ne oldu? Sal ayaq babanla, sal ayaq babanla. Paşinyanı sevmir, ucun sən ol anla. Tüm saralım soldu, ne oldu sana ne oldu? Ne oldu sana ne oldu? Paşinyan ermənləri qarət elədi. Müharibəni uduzub xəcalət elədi. Anna Paşinyana xəyanət elədi. Başqasının oldu, başqasının oldu. Ne oldu sana ne oldu? Paşinyan bu halından, elə belə işğalından. Köp oğlu saxtalından, baxarsan qəlz oldu. Ne oldu sana ne oldu? Ne oldu sana ne oldu? Paşinyana ne oldu? Paşinyana ne oldu?
başın yalan oldu. Ha, başın yalan oldu. Ha, sülh kuşu göğe uçtu. Ha, Şuşanı koydu kaçtı. Şuşada xarı bülbül açtı. Şuşada xarı bülbül açtı. Tikan qanqan soldu. Onların gülü soldu. Ne oldu sana, ne oldu? Başın yalan oldu. Pelengden gelir kimsine, hengden gelir. Köhne tüfeğle gelir. Bizde silah doldu. Bizde silah doldu. Ay başın yanı oldu. Ay başın yanı oldu. Ha, göğde fişenge bakma, senen geşenge bakma. Köhne tüfenge bakma, köhne kamsam oldu. Köhne kamsam oldu. Ha, yüreğimdir sözümdü, yüreğimdir gözümdü. Ahre kadar gözümdü, Şuşanı aldır bizimdi. Bizdi kontrol oldu. Ne oldu, ne oldu? Ay başın ya ne oldu? Ne oldu, ne oldu? Ay başın ya ne oldu? Çoktu arzu kamlısı, Şuşalsı ağdamlısı. Türk'ün sülh meramlısı, Türk'ün sülh meramlısı. Karabağ'da doldu, ne oldu, ne oldu? Başın yalan oldu, başın yalan oldu. Sözüm olar can kimi, milli ordumuz bizim. Şir pelenk aslan kimi, Ermeni doğuşandısa onun yeri koldu. Ne oldu, ne oldu? Ay başın yalan oldu. Ne oldu, ne oldu? Ay başın yalan oldu. Azerbaycan koyu, Kostasan kan koyu. Malik o bakkan, malik o bakcan koyu. Bedeni de aska oldu, her yeri aska oldu. Ne oldu sana, ne oldu? Başın yalan, ne oldu? Başın yalan, sen ne oldu? Ne oldu? Ben erdim yol çekene. Cevabı yol çekene, ne oldu? Rüya Allah. Geriye kardeşim, kardeş gereği tebrik eliye kardeşim. Koş arzu, koş niyetle gelmişiz biz. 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 Koş arzu, koş niyetle gelmişiz. Bu meclisin sona çatacak sonları. Sesimizin antike gelir tonları. Ayaz yere koyun uçu telefonları. Personal ne davetle gelmişiz biz. Ha, personal ne davetle gelmişiz biz. Koş arzu, koş niyetle gelmişiz biz. Her Karabağımın qeyd olur azad günü. Milletimin olsun həmşə şad günü. Dedilər ki ilham eyləyir ad günü. Elə belə bir hörmətlə gəlmişik biz. Qardaş kimi hörmətlə gəlmişik biz. Biz ki varıq ədəbli ərkanlıyıq. Fərqi yoxdur biz kasıb imkanlıyıq. Onu bilirəm Azərbaycanlıyıq. Ana bətnindən qeyrətlə gəlmişik biz. Ana bətnindən qeyrətlə gəlmişik biz. Xoş arzı, xoş niyyətlə gəlmişik biz. Xoş arzı, xoş niyyətlə gəlmişik biz. Xoş arzı, xoş niyyətlə gəlmişik biz. Azərbaycanın alındı Şuşası. Azərbaycanın alındı Şuşası. Şəhidlərində alındı qisası. General Hikmət müəllimin komandası. Hər bir yerdə hikmətlə gəlmişik biz. Döyüşlərə də hikmətlə gəlmişik biz. Biz al qoymuşuq Şuşa Qarabağda. Tapanca burada, əlimizdə bıçaqda. Hikmət Mirzəyev qalxırdı qabağda. Arxası isə qüvvətlə gəlmişik biz. Arxası isə qüvvətlə gəlmişik biz. Vətənə arzu niyyətlə gəlmişik biz. Ana bətnindən qeyrətlə gəlmişik biz. Kimsə yatıb baş qoymayıb balınca. İki doğullar əlini atıb qılınca. Cəsurt mərd komandirlərin dalınca. Döyüşlərə də cürətlə gəlmişik biz. Döyüşlərə də cürətlə gəlmişik biz. Ehtiramam sizlərə qurban canım. Azərbaycan mənim doğma ünvanım. İlham Əliyev Ali baş komandam. Əmir verən dövlətlə gəlmişik biz. Əmir verən dövlətlə gəlmişik biz. Xoş arzı, xoş niyyətlə gəlmişik biz. Sağ olun.